Amerika Birləşmiş Ştatlarının New York şəhərində helikopterin çayı düşməsi nəticəsində 5 nəfər ölüb. Birləşmiş Ştatların Federal Aviasiya İdarəsinin məlumatına görə, Queens ilə Manhattan arasındakı Roosevelt adasının şimalında sərnişin helikopteri anidən çaya düşərək batmağa başlayıb. New York şəhərində fövqəladə vəziyyətlərdə xilas etmə xidməti çayda axtarışlara başlayıb. Şəhərin bələdiyyə sədri xilas etmə tədbirləri nəticəsində bir nəfərin artıq xilas edildiyini və müalicə altına alındığını bildirib.